dostlar, hoş gördük her birinizi. YouTube kanalımızda yeni bir videoyla sizin karşınızdayız. Videoda gördüğünüz gibi yine Raman beni tek bırakmayıp çok sağ olsun. Çünkü Raman'a ihtiyacımız olduk videoda. Hatta bizim bir konağımız da var. Videoda hal-hazırda üzünü görmediğiniz ama sesini eşiteceğiniz bir şahs. O da tanıyırsınız, Sedere Klubun bir üzvü Sevinç'di. Bugün yarışma edeceğiz. Suallara Sevinç verəcək, cevabları biz verəcəyik. Suallar daha doğrusu statistik suallar olacaq və rəqəmlərlə biz cevap verməli olacağıq. Kim daha çox yaxınlaşsa cevaba, kimin cevabı daha belə doğru, düzgün cevaba yaxın olsa, həmin adam qalib hesab olunur. Amma bir şey de deyim, sualları tez göndərməliyik, biz WhatsApp vasitəsilə Sevincə göndərəcəyik. Sualları Sevinç tərtib eləyib, elə suallardır ki, həqiqətən də bununla bizim IQ səviyyəmiz filan peşməkən yəni, ölçülməyəcək. Yəni, əminəm ki, çoxunuzun da bilmədiyi suallardır, elə deyil Sevinç? Ya, bilməmiz üçün. Çox adam, hə, əlbəttə, mən siz də çoxunu maraqla qarşıladım, həqiqətən. Yəni, Raman, udursan, fikirləşmə ki, sən savadsızsan. Udussam. Mən sizə uzuram, bəzən. Udussam deyirəm, udussam nə baş verəcək? Onda deyən zamanı işləyir. Hə, ən əsası, elə məqam da bizi bura yığmaqda, tuzdurmaqda, şəxsən məni həvəsləndirən ən əsas məqam da bu oyunda uduzanın edəcəyi hərəkətdir. Uduzan dəniz kənarında təmizlik işlərlə məşğul olacaq. Təbiətə xeyir verəcək. Yəni, bu oyunun yekununda xeyirli bir iş görəcək. Fərqi yoxdur, Raman olacaq və yaxud da mən olacağım. Ən azından təbiətə xeyrimiz dəyəcək. Bu, bəzi insanların piknik etdikdən, istirahat etdikdən sonra plastik qablar, kağızlar, nə bilim, bəzi sigaret buçokları, nə bilim, nələr, kloklar filan peşməkən atdığı zibilləri yığacaq. O birisi 18-i. İməcli edəcək dəniz qarında. Nə qədər yer olacaq o? Ona demiş, hesablamışam o gün ki, 200 metr uzunluq, 30 metr dənizdən qıraq, belə, 200 metr. O, pilis olsam mən, sən... Yəni, artıq uduzum, anam. 200 nədir? Sən bir o 50 metr. 50 metr edir ki, bir dənə belə götürəcəksən. O, sən elə gəl, 200 metr. Kamerun sinə xana deyək, oran deyirsən, 200 metr. 30 metrdə, demirəm ki, o tərəfini. 30 metr dənizin qırağından 30 metr. Raman, dənizin... 30 metr dənizin qırağından 200 metrdə uzunluq. Onlar mən aslı taxım davam edir, gözümü qıyıram, baxarım. Yerin günəşdən olan məsafəsi nə qədərdir? Kilometrdən deyə bilərsiniz, yəni kilometrdən. Bu, amma bunu mən bilirdim, çünki bundan dərs keçirəm. Ona qədər birinci sual budur. Vay, vay, tanıram, göndərdim. Bəyən gələ. Nə göndərəsin? Deməsə, nə dəxil olar? Yox, deyəmərəm. İnşallah çox savadsız çıxmaram. Kilometr az nə bilmək, dayan görəm. Neçə sual olacaq Sevinç? Mən 45 sual yazmışam. Kemal neçə sual olacaq? 10 sual bəsdir. 15. 15 sual. Olsun 15. 15 sualın nəticəsi. 3 milyon göndərdim mən. 149,6 milyon kilometr. Onu Kəmal uddur. Sən 1,7 yazmışsın. Mən uddum da. Mən uddum. Çək, çək, çək. Uduzan da şey olardı yəni. 1 milyon kilometrə yalanıq gibi. 1,7 nədir? Oku, yəni, babat yazıq. Yox, yəni də. Ən azından mən lap uzaq yazmışam da ki, yəni uzaqdır da. Ən azından milyon götürmüşsünüz də. Mən fikirləşdim ki, min nədir? Yox, min nədir da, o qədər savadsız deyil. Su oldum, 1-0. Fransızların hər il yediyi qurbağa sayı təqribən nə qədədir? Yəni, bir ildə Fransada yeyilən qurbağa sayı. Vay, vay. Nə ola bilər? Nə gec yazırsan yenə? Nə ola bilər, neçə ola bilər? Demə. Bəzə bunun ki, gəlmir, mənə ola bilər. Kimin ki? Mən ilə yazmamışam ki. Həyəcanlıyam, tez ol. Şahmat oynayıraq. Neçə milyon əhalisi var, onu deyə bilərsən. Bax, yox, yox, qəhdiyəm. Tez ol. Dayan. Bu Google-da yazıb axtarır, deyəsən. Öldürərəm səni, tez ol. Tez yaz, Kəməli. Yazdım. 10 milyon. 10 milyon. 10 milyon. 10 milyon, sən də 25 milyon. Cevab 200 milyondur, Ramanov. Ramanovdur. Bir-bir. Uyda bu fransızlar elə qurbağı ilə dolanır ki, qardaş. Fillərin hamiləlik dövrü nə qədərdir? Yəni, normal insan qadında 9 aydır. Fillərdə nə qədər olur? Fillərin hamiləlik dövrü... Tez yaz. 9 ay.
Aman çok operatifsin. Bir şeyim de. 2 il. 2 il. Kemal'e uttu. Sen 6 ay yazmışsın. O 2 il. Aslında 22 aydı. He, ben daha yürüyorum. Yes! 24 ay dedi. Yani insandan çok olurdu değil mi lan? Filsen ya doğmursan. Eşitmemize. Yakın çok gitme. Hele bir başta sürdü. 2-1 de. He. Sonra. İnsanların tekriben, yani ortalama götürsek, neçe faizi gar görmüyor? Neçə faizi qar gör, ümumiyyətlə qar gör. Ümumiyyətlə dünyadan gedir də söhbət. Neçə faizi qar görmüyor. Yəni bu demək idi ki, isti təriflər. Bildim. Bilirik də. Yazdım mən. Faiz nə? Yazdım. Roman uddu. Çünki 66'dan 166 faizi qar görmüyor. Sən 5 faiz, Roman 66. 66 faiz adam qar görmüyor. Sən fikirləşdi, Avstraliya, Afrika, Cənubi Amerika. Necə yəni bu adam səyahət eləməyib lə? Eləməyib. Tək Afrika ağzından qırılır deyil. Nəysə, 2-2. 66 faiz. Rusiya bu nə boydadır? Yəni Kemal'ə 30'dan da əl vurur. Bir də əl vurur. Kanada, Rusiya. Rusiya əhalisinə görə böyük deyil ki, ərazisinə görə statistika qarşı çıxır, ay insanlar, nice. Baxın. 2-2. Misirdəki piramidaların sayı nə qədərdi? Tabın geri. Mən yazıram. Mən hiçbir fikrim yoxdur. Çox yalandan yazacağım, yəni bildiyimiz yalandan. Neçə-neçədir hesab? 2-2? 2-2, hə. 4 sual demişəm. Mən müqəddəs rəqəm yazdım. Əslində Kemalə daha yaxındır. Roman, sən neçə yazmışsan? 5-14. Kemalə 17 yazıb, 80 piramida var. Saydım mı lan? Otursun. Heç də yaxşı getmir, 3-2-duyam, pisəm. Dayan, görə bilməyəm var. Charlie Chaplin özü də iştirak etdiyi Charlie Chaplin'ə oxşayanlar yarışmasında neçənci yerə çıxıb? Hə, dayan. Onu bilirdim, ayda. Başını necə sallar tərtib edin? Şöyə yazdım mən. Gəlməyib, hələ qoy gəlsin. O 4 yazıb, sən necə yazmışsan? 2. Üçüncü yerə çıxın. 3 yazırdım. Bəlkə tutsaq, bak Kemal Enkel indi gəldi mənə. Heç nə, bu heç etsən. Bu heç etsən sayılmadı. Hə, heç etsən sayılmadı. Amma qəşəng sualdı, xoşuma gəlmiş onun kafanda. Game of Thrones filminin hər seriyası üçün təqribən neçə kostüm hazırlanır? Mən özüm o şey film kadr arxasına baxmışam nə qədər. Prosto gör onu yada saxladı. Nə lazımdır sən o informasiya axı yada saxlayasan. Mənə lazımdır o informasiya. Yox. Amma indi lazımdır udmaq üçün. Dayan görün. Mən yazdım. Mən də payızdım. Yazdım. Gülməyə cavablar verin də canlarım yazdım. Mənim. Əslində Kemalə düz dedi 700'dü. Kemalə 300 dedi sən 140 neçə yazdın? 147. Yes! Yes! Yes, Roman! Udmağı bacar, Roman! 4-2! 4-2, Roman, gəlmə! Bir maraqlı sualım var, görüm necədir, yəni təsəvvürüm. Beyni işə sağmı qarıram. Bir yağış damcısının yerə düşmə sürəti təqribən 1 saatdə neçə kilometrdir? Bir dənə hesablayın. Tapıram mən, yazıram mən, nə fərqi yoxdur. Yox, onunla düşsə. Həfəmiz yarılır. Bildim elə. Baba, elə fikirləşə, hesablayırsan yağışın gəlməkdir. Mən yazıram, olar-olar olmaz-olmaz. Yaz gələ, gəlsin gələ. Yazdım canım mən. Oyda. Mən yaxınam deyəsənə. Sən həm. Roman nə qədər yazıb? Roman 140 deşir. Başımızı deşər. Başımızı deşər. Yağış da damcılır. Deşər ya başımızı. 27 tam 10'da 3 kilometrdir. Yani mən 50 yazmışam. Sen 50 yazmışsan. Roman, Roman bir fikirləş de başımı deşər. Yağışda sudur be. 200'dan düşsə başımı deşər. Düşsün de sudur be. Ne olsun? Niye dolu da be? Səhv hesaplayıblar ola. Dünyada neçə şəhər var? Sayın. Sen deli sen ne sen ben Azerbaycan. Ben yazdım. Yazdım. Vay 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 vay. Aa mən ölkə yazdım, ətaş şəhər. Dəyişirəm, ətaş. Dəxil, dəxilsi yoxdur, sən göndərmisən. Göndərmisən artıq canım mənim. Şo, göndərmisən. Paxallığa bax ha. Mən ölkəni yazdım, əsas. Güya mən düz yazacağam indi dəyişirəm. Ayıq 100% düzdür. Mən nə yazsam düz. Mən elə rəqəm yazmışam, küfürmə. Bu nə deməkdir? Yazmısan, hara yazdım də orada da. Saydın da. Survivor-da pozub təzədən yazdım. Mən 1 milyon yazdım. Oy, o yenə sən düz yazmışsan. Dur da. Yox, yox, yox. Mən çıxdım da 4416.
147. Mən yaxınam. 147 yazmamısan, 400 nədə yazmışdın? 147. Ya 200 nə bilim, 265 məndə 1 milyon. Mən yaxınam. 4000 neçə? 416. 4416 şəhər. Ha, dəli sən mən yaxınam. Bəs mən onu deyirəm, Romanovdur. Əslində mən elə yazacağam, 3000 zad yazacağam. Ha, elə bildim şey. Mən şəhər ölkə fikirləşmişdim. Yes. Uduzmağı bazar əzmi. Sonra uşaqlar, 5-3. 5-3 elə. Zürafələrin dilinin uzunluğu neçə santimetrdir? Yazdım mən. Santimetr? Deməzdim. Nə qədərdir yazın? Yaxşı. Neçə? Zürafələrin? Yazdım mən. Santimetrlə yazdın sən? Yox, metrlə yazdım. Ona gedirdim, kəşki santimetr demezdim. Gələ deməzdin, Roman uddu, cavab 35 santimdir. Roman 31 dedi, sən 50 dedin. Mən dedim. 5-4, uduzmağı bacar əzizim. Hələ sən uduzursan, uduzmağı bacar. Dünyada beli üstə yata bilən neçə canlı var? Nə üstə? Beli üstə yata bilən neçə canlı var? Yəni heyvanlı meyvanlı. Fərdi canlı bəli. İnsanlı heyvan, insanlı. Heyvan insanlı canlı. Nə sualdır, qardaş mən? Nə yazar? Nə yazırsan? Sənə dəxil var. Yazıram mən. Gülməli yazır. Yazdım mən sənə. Nə gülürsən? Ələ salırsan biz. Nə qədər? Sən nə qədər yazmışdın? 88. Əslində sən otur. Çünki ne kadar? Bir de o da insan. Beriste yatır. Heyvanlar beriste yatır görəsən. Ayı yatabilir de. Ay kız beriste. Ayı yatabilir de. Ya Allah. 5-5, kaç kurtaraq da oynayın. 5-5 de aziz dostlar, çok heyecanlı. Son 5 sual. 4 sual. Niye? Biri hesesimiz var. Son 4 sual. 4 sual, hə, 2 tane, bir tane kişilere ait, bir tane kadınlara ait sual vereceğim. Evvelce kişilere ait olan sualı vereceğim. Bir kişi il boyu sakalını kırmazsa, sakalının uzunluğu ne kadar olabilir? Ayda ne kadar uzanır sakal? Ne yazma, deme. Bir ilə. Bəli, bir ilə. Üç dəfə yazıb pozdum. Yəni, mən 4-5 dəfə yazıb pozmuşam. İnşallah ki, siz yazdım. Mən 4-5 dəfə sual eləyəm. Yazdım mən. Cevab 10 metrdir. Deməli, mən yaxınam. 10 metr? Deməli, mən səndən yaxşı tanıyıram. Mən yaxşı... 10 metr? 1 ilə 10 metr? 1 ilə 10 metr, Roma. 10 santimmiş bu. 10 santim, bir 10 metr. Yo, 10 metr. Qadınlar ömürlərinin neçə ilini nə geyinəcəm sualını düşünərək keçirirlər. Neçə ilini? Yəni toplamda da nə geyinəcəm sözünü düşünməyi, toplam neçə ilini alırdı onun? Ömrünün, bir qadın ömrünün neçə ili gedir? Tün ilini. Oy. Şöyə yazıram mən. Yazdım. Hətta yazdım da yəni görəm. Yazdım mı? Roman 25 ildir, Kemal'e 100 ildir. 1000 il, 1000 il. Bir kadın 1000 il yaşayır ki. Yok, demedin ki her dəqiqəsini hesablayırsan. Danışır. Demedin. Cavabı de. Demedin her dəqiqəsini hesablayırsan. Dinozavr zatlı kadın. 1000 il ne de? Mən sənə yerim olsam texniki məğlubiyyət verəm. Bu qədər uğursuz olar. Mən sənə başa düşdüm. 6-6-dır. Birini çıxıraq, 13 sual isən ikisi qaldı. Yox, 20 sual elədi yaxın. Qaldıraq 20. 20 sual elədi. Və razılaşma yolu 20-yə qaldı. Əziyyət çəkib sual yazmışam. 20-yə qaldıranda 12-13-ü gedib 7-si qaldı. 6-6-da hələ isə. Dünyanın neçə ölkəsində sol əllə salam verilir? Bayaq ölkə sayırdın, ölkələri yazırdın. Yazdım. Yaydım. Roman 8, Kemalə 8.
Dedim sənə olacaq elə şey. Ancaq yəni bu sual çıxırıq heç içədi. 0-50 çünki heç bir ölkədə sol əli sağlaşılmır. Məsələn belə hisslərimiz var. Mən sənə dedim eyni olacaq, eyni cavablar olacaq. Gördün? Çox getdi. 6 sual qalıb heç içədi. 6-6-dır. Başımızın da daxil olduğu dünya əhalisinin neçə faizi solaxaydır? Solla girincə elədin ha bizə. Neçə faizi? Yazdım. Roman 28%, Kemal 30%. Əslində 200 çəkirsə, amma Roman qalib gəldi çünki 10% sonra. 7-6. Qoy bunu fəxrənim, uduzmağı bacarıram. İlk dəfədir uduzuram, hə, bacarıram. İlk dəfədir səndən gerideyim, hə. Azadlıq heykəlinin ayaq ölçüsü nə qədərdi? Azadlıq heykəlinin ayaq ölçüsü. Yəni ayaq ölç, bəli, sən neçə 42 razmer geyinirsən? 38, 39. Ay, bir dənə sual verəcəm. Sizə. Kemal'e 9 yazır. 74. 74. Ay Kemal'e 9 haradan çıxdı? Azadlıq heykəli. 9 metr. Mən sən fikrin ayaq ölçüsü, ayaq ölçüsü. Yəni metrdir, kilometri nə yazırsansa mən razmer soruşdum. 879'du. Ona görə də Roman 879. Çünki Kemal Roman tak, 8, demək 6. oldu 3 şot, 8 6. Bizim də qaldı 4 sualımız 4. 4 sual. Yazma. Bir bak. İnsanda ortalama neçə qaş tükü var? Mən bəri dur görəm. Sən mənimkinə baxma. Sən normal insan sayılmırsan onsuz da. Qəşəng. Mən sayım görüm. Sayacaq sən indi onu. Rədd ol birə gəl. Qoymur ey qardaş. Az bu sayır. Nəysə, düz. Nə deyirsə yazıraq. Sayır, yazıraq, yazıraq. Saydın. Yazdım mən, ey. Dəxlisi yoxdur. Dəxlisi yoxdur, qaş. Hə, yazdım. Dayan. Nə olar olar. Uduzaram, uduzaram da gəlib yer təmizləyəcəm, nə olacaq? Uf, təsəlliyə bu. Tez o. Ne kadar? Kemal'e uttu çünkü cevap 600'dü. Kemal'e 250 yazdı, sen 3247 yazdın. Yuh Raman, sen nerede çatma, ne yazmışsın? Brejnev'in karşını soruşun. 8-7, 3-3'dü bu. 8-7, bir tanesini tapsam Fatih olur deyorsan. Bir tane, size demiştim axı, futboldan sağa salacağım, aha. Salmışam da. Aha. Maradona futbol kariyerası boyunca neçə gol vurur? Oyda bunu bilirdim axı mən. Yazıram, nələr olar olar. Bu yoldaşlıq görüşü zatdı da. yazdım mən, nə olar olar. Heç nə yadımda qalmayıb. Roma, Maradona nə qədər qol vura bilər? Nə bilim. Yazdı. Kemal'e 90 yazıb, Roman 179 yazıb. Bu o deməkdir ki, Roman qalib gəldi, cavab 293. Buyda. Neçə sualımız qaldı? 9... 9, 7-dir. İkisi də heç olub. 18 2 sual qaldı. Aha, 2 sual. 9-6-dır. 7 ay harda? 7. Olsun, olsun nə olsun. Olsun nədir bir dənə. Uzmaqdan bazar sən. Uzmağı bacaram amma düzgün neçə? Hə, 9-7 olsa baxarız. Neçə? 9-7. Ay sağ ol. Ağıllı. Bir dənə heç-heçə bağlayırıq söhbəti. Hollywood yazısı neçə lampa ilə işıqlandırılır? Mənim nə? Bəlkə sabah Hollywood'a getirdim. Yazdım. Işıqlarını saymağa gələcəm Hollywood yazısını. Başqa nə gözləyirdim? Dava görüm. Roman say. H hərfi Roman. H-dan neçədə? Şu tapdım. Birində. Roman H-dan neçədə nədir? Tapdım. Yazdım, mən də yazdım bir dənə. Kemal'e 1000 dedi, Roman 145, Kemal'e 1000. Əslində cavab 4000'dir, Roman. Mən unuttum, 1000 lira. Yanıq benim, hara vurursun? Son sual. 4000 ışıq nədir? İlə axırıcı bir dənə sual qalır. Bəli, bəli. Ya heç-heç olur, ya da ki, ben niyə ki? Yox, heç-heç olsa... Bir dənə sual, hə, davam. Bir ildə ortalama neçə dəfə gözümüzü qırpırıq? Bir ildə. İndi get ildə hesabla. Prinsip hesablamaq olar. Demə. Heç nə demirəm. Bu dəqiqə vaxt qoyacam ha. Şöyə yazıram. Nə olar olar. Tutar qatılmaz ayran. İldən gedir ha söhbət. Demə nə? Bildim, bildim. Bayaq günü soruşmuşdun nəfəs almağa.
Şöyle yazdım ben. Raman tez ol, yaz. Elə bir riyaziyyatçı da nədi başımıza? Raman yazıb 150 min, Kemalə yazıb 300 min. Əslində Kemalə uçdu, çünki cavab 4 milyon 200 min dəfə. 9-9 cəhəmlər. Mən daha oynamıram. Mən oynamıram, o oyunu burada bağlı. Bir siz deyə görə oynamıram. O qədər həyəcan keçirir. Mən uzmaqdan qorxmuram şəxsən. Bir sən deyə görə. Çünki bu hünər göstəricisi deyil. Bunu yəni istənilən adam bilə bilməz. Yəni qədər, o qədər dəli olasan ki, bu rəqəmləri yadda saxlayasan. 3 sualı artırsın anda. Yox, bir sual. 3 dənə də. Yox, yox, bir sual, sonuncu sual. Yox. Bu sualı verdim sizə. Qadınlar gündə neçə söz deyir? Yox. Qadınlar gündə neçə söz deyir? Yəni neçə kəlmə? Al o iradan neyse. Ben yazıram. Tutarı qatıq tutmaz ayla. Yaz. Özellikle ben hamısında şey yazmışam ha. Yuvarlak rəqəmləri yazmışam hamısını. Bir gündə... Yaz da. Ben ne bilmiyorum. Heç bir fikrim yok deyir. Bir gündə bir adam ne kadar da başımız beynimiz getdi. Bayaqdan danışır. 2 milyon. Yazdı. Uzağı tapa bilmirəm. Onda uzmağı bacarıram. Saksı işə salım da. Onda uduzmağı bacarır onu. Deyə uduzdum da. Tamam, onda yüzdə uduzdum. Onda işte yazma uduz. Elə yesinə kim bir şey olur. Heçinə yazma uduzlar ama. Ama ağlı da. Ağlına uduzmağı bacar. Ağlına uduzmağı bacar Raman. Raman ağlı köməkli. Mən sənə inanıram Raman. Gör nə qədər danışıram səhərdə. Görsən susmuram ama sən susmursan. Deyə mən nə qədər... Nə qədər bu qədər? Nə qədər bu qədər, o qədər İnsan necə kadar bu kadar söz deyə bilər axı? Neyse. Ne bileyim. Gönderdin. Yazın, gönderin. Raman 31 min kəlmə yazıb, Kemalə 1000 kəlmə yazıb. Raman qalibdir, cevap 20 mindir. Məzələr 20 mindən kəlmə deyirik. Deyir, mən 1000 yazıb. 1000-i bu dəqiqə sən yanında deyilən fakt. Bir saniyə deyilən. Mən dedim, yəqin biz 1000 kəlmədən artıq danışırıq. Neçə 1000 kəlmə danışırıq? 20 min. Bu mənə aidiyyatı yoxdur, mən o qədər çox danışa deyiləm. Əziz dostlar. Durun gedək. Qəşəng çöldə isti var. Artı 34 dərəcə. Biz yaxşı bir iş görməyə gedirik. Kəmalə çəkəcək. Kəmalə yığışdıracaq. Kəmalə çəkəcək, Raman yığışdıracaq. Ən az ona qədər mən də əziyyət çəkəcəm. Biz indiyə kimi çox seanslar eləmişik. Məncə bu cəza indiyə kimi ən faydalı, yararlı cəzadır. Siz də belə seansları çox eləyin. Təklif verin, mətləb görün. Belə, sağ olun, özünüzə yaxşı baxın. Kanala abunə olun. Butonu basın ki, video yükləndə ilk sizin xəbəriniz olsun. Toplaşsaq bəlkə yığışdıra bilərik buranı, təmizləyə bilərik.